Heydər Əliyev Fondunun təşəbbüsü ilə yaradılan Bakı Kitab Mərkəzinin açılışında iştirak etmək üçün Prezident İlham Əliyev və Birinci xanım Mehriban Əliyeva bura gəldilər. Mərkəzin direktoru Günel Rızayeva burada yaradılan şərait barədə məlumat verdi. Paytaxtın Üzeyir Hacıbəyli və Qoqol küçələrinin kəsişməsində yerləşən bu mərkəzin sahəsi 2500 kvadrat metrə yaxındır. Fəaliyyətində əsas məqsədi mütaliəyə marağın artırılması olan Bakı Kitab Mərkəzində Azərbaycan və digər dillərdə dünya ədəbiyyatı bestsellerləri, incəsənətə dair nadir albomlar, turistlər üçün bələdçi kitablar, musiqi kitabları və notlar da satılacaq. Burada müxtəlif dillərdə və janrlarda 10 mindən çox adda kitab təqdim olunacaq. Mərkəzdə ümumilikdə oxucular Azərbaycan dili ilə yanaşı rus, ingilis, alman, fransız, ispan və ərəb dillərində nəşrlər əldə edə bilər. Mərkəzin layihəsi üzərində işlənilərkən kitabsevərlərin müxtəlif nəşrlər əldə etməsi ilə yanaşı burada asudə vaxtlarını xoş keçirmələri üçün hər bir məqama xüsusi diqqət yetirilib. Kitab satışı ilə bərabər burada Coffee Mood adlı kafe də fəaliyyət göstərir. Qonaqlar kafedə istirahat edərkən mərkəzdə təqdim olunan kitab və jurnallarla tanış ola biləcəklər. Beləliklə şəhər mənzərəsinə açılan pəncərələrin önündə çay süfrəsi arxasında mütaliə kitabsevərlərə daha da zövq verəcək. Kitab mərkəzinin qonaqları burada müxtəlif nəşrlərlə yanaşı I Love Baku milli brendinin Azərbaycana dair suvenirləri və Azərmarkanın məhsullarını da əldə edə biləcəklər. Mərkəzdə quraşdırılan monitorlarda yeni kitablar haqqında məlumatlar veriləcək. Eyni zamanda kitabsevərlər sensor ekranlarda mərkəzdə satılan kitablar haqqında da məlumatlar ala biləcəklər. Mərkəzdə həmçinin oxu zalı, elmi fəaliyyətlə məşğul olanlar üçün tədris küçəsi var. Görmə qabiliyyəti məhdud şəxslər, uşaqlar üçün güşələr, müxtəlif ədəbi və mədəni xarakterli təqdimat tədbirlərinin keçirilməsi üçün nəzərdə tutulan məkan kitabsevərlərin ixtiyarına veriləcək. Burada mütəmadi olaraq müxtəlif kitab təqdimatları, məşhur yazıcı, şair, həmçinin sevilən mədəniyyət və incəsənət xadimləri ilə görüşlər, ustad dərsləri olacaq. Bundan başqa mərkəzdə uşaq və yeniyetmələrdə mütaliəyə marağı artırmaq üçün tanınmış şəxslərin iştirakı ilə oxu günləri, dil kursları və digər tədbirlərin keçirilməsi nəzərdə tutulur. Bakı Kitab Mərkəzinin 3 dildə saytı fəaliyyət göstərəcək və oxucular bu internet səhifəsi vasitəsilə kitablar sifariş edə biləcəklər. Bakı Kitab Mərkəzində oxuculara Heydər Əliyev Fondunun ayrı-ayrı sahələr üzrə nəşrləri də təqdim edilir. Fondun Ulu Öndər Heydər Əliyev, tariximiz, mədəniyyətimiz, incəsənətimiz, görkəmli şəxsiyyətlərimiz haqqında bir-birindən maraqlı nəşrləri müxtəlif dillərdə ölkəmizin təbliği baxımından mühüm rol oynayır. Azərbaycanda kitaba vaxtı ilə böyük maraq olub. Mütaliə sevənlərin sayı isə digər ölkələrlə müqayisədə dəfələrlə çox olub. Birinci xanım Mehriban Əliyevanın rəhbərliyi etdiyi Heydər Əliyev Fondunun təşəbbüsü ilə yaradılan Bakı Kitab Mərkəzi intellektual səviyyəni yüksəltmək, bilikli və savadlı olmaq üçün ən mühüm şərt olan mütaliə etmək kimi ənənəni yaşatmaq və gələcək nəsillərə ötürmək kimi vacib məsələyə böyük dərəcədə töhfə verir. Bu mərkəzin istifadəyə verilməsi kitab olan marağı yenidən bərpa etməklə yanaşı, eyni zamanda uşaq və yeniyetmələrdə kitab olan sevgini artıracaq, onlara mütaliə etmək vərdişlərini aşılayacaq. Bütün bunlar isə gənc nəslin bilikli, savadlı və yüksək intellektual səviyyədə yetişməsinə xidmət edir ki, bu məsələyə də Azərbaycanın birinci xanımı Mehriban Əliyevanın rəhbərliyi etdiyi Heydər Əliyev Fondu xüsusi diqqət yetirir. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Nizami Gəncəvinin 1941-ci ildə nəşr olunmuş İskəndərnamə əsəri və Dubrovinin 1866-cı ildə nəşr olunmuş Zakafqaziya adlı tarixi əsərinin siqnal nüsxələrinə baxdılar. Mərkəzlə tanış olan dövlət başçısı və xanımı bu mütaliə ocağının fəaliyyətinə uğurlar arzuladılar. Yarandığı gündən dövlətimizin elm, təhsil, mədəniyyət, incəsənət və digər sahələrdə həyata keçirdiyi siyasətə samballı töhfələr verən Heydər Əliyev Fondu bu istiqamətdə olduqca vacib layihələr həyata keçirir. Fondun çoxsaylı layihələri arasında Bakı Kitab Mərkəzinin yaradılması da əhəmiyyəti ilə seçilir.